Bugünkü dərsimiz multi area OSPF. Çox arealı OSPF adından məlum olduğu üçün. Keçən dərsdə biz single areanı konfiqurasiya elədik. Bütün OSPF routerlar bir areada idilər. Bugünkü dərsdə biz multi area konfiqurasiya eləyəcəyik. Yəni artıq bir neçə areada olan OSPF routerları konfiqurasiya eləyəcəyik. Multi area haqqında başqa məlumatlara OSPF version 3 bu şeyə aiddir, IPv6-ya aiddir. Biz mən dedim ki, bunu IPv6-ın keçəndən sonra konfiqurasiya eləyəcəyik. LSA paket tipləri, multi areanın diskas və konfiqurasiyası bugünkü dərsimizə aiddir. Ha, biz single area-da bu qədər routerlarımız varsa, biz bunları single area-da konfiqurasiya eləmişdik keçən dəfə, düzdürmü? Burada ama biz bunları arealara ayıra bilərik. Məsələn, bura bir area, bura bir area, bu tərəfdə bir area ola bilər. Multi area konfiqurasiya ola bilər burada. Və belə olan halda bizə nə verir bu? Şəbəkədə belə deyək, bandwidth-in daha az yüklənməyinə bizə kömək edir. Düzdürmü? Çünki bir var ki, burada hamı bir-birinə hello paket göndərsin. Bir də var ki, ancaq area daxilində hello paketlər gedib gəlsin. Deməli, burada qonşuluq qurmaq üçün tələblər nələrdir? Biz onlar haqqında danışdıq. Düzdürmü? Nələr lazımdır qonşuluq qurmaq üçün? Hello dead timerləri, bandwidth və s. Deməli, OSPF routerlar bir-birlərinə link state update-lər. Mən keçən dəfə demişdim, link state advertisement-lər deyirik. Link state advertisement-lər də göndərirlər. Bu LSA paket tipləri nə deməkdir? Bu LSA paket tipləri 5 tipdə olur. 5 tipdə LSA paket tipləri var və bu tiplər hansılardır və necə bandwidth-i azaldır onlar haqqında danışaq. Link state advertisement linkin vəziyyəti haqqında məlumat. Belə tərcümə eləyə bilərik. Link state advertisement. Baxın, bir area daxilində type 1 LSA paketləri var. Type 1 LSA paketləri nədir? Hello paketləri. Hello. Hello hansı multicast adresə göndərildi? 224.0.0.5-ə, düzdürmü? Deməli, hello paketləri ancaq bir area daxilində. Type 1 LSA. Görsən, bu type 1. Ancaq areanın daxilindəki routerlar bir-birinə göndərir. Bu tərəfdəki areada bir-birinə. Ancaq bir-birlərinə göndərə bilirlər. Yəni bu type 1 LSA-lər areanın xaricinə çıxmır. Və iki areanın arasında olan routerlar biz nə deyirik? Area border routerlar. ABR deyilir. Area border, areanın sərhədi. Border sərhəd mənasında. Area border routerlar. Və LSA Type 2 nə deməkdir? LSA Type 2 bu DR-la xəbərləşmə deməkdir. Designated router-la hansı multicast idi? 224.0.0.6-ya göndərilən paketlər. Type 2 də yenə eyni ilə bir areanın daxilində, Type 1 və yaxud 2 olsa da, bir areanın daxilində xəbərləşmədir. Yəni çünki bir areanın daxilində öz DR-ı var, öz belə deyək də hello paketlər göndərmə müddəti var, yəni bir areanın daxilində xəbərləşmədir. Deməli, type 1 ilə type 2 LSA nə oldu? Bir areanın daxilində olan xəbərləşmə oldu. Type 3 LSA-lər, burada şəkildən də gördüyümüz kimi, bir areanın məlumatını digərinə, digərinin belə deyək, summary, ümumi məlumatı göndərir bir areadan digər araya və eləcə də əksinə də. Yəni, bunu kimlər göndərir? Area border routerlar, yəni digər routerlar yox, area border routerlar bu xəbəri göndərirlər. Eləcə də bu digər type 4 LSA ilə yenə area border routerlar tərəfindən göndərilir və digər areanın məlumatını çatdırır. Yəni belə deyək də, area 2 və area 1 var burada, düzdürmü? Bu da area 0 qonşu areadır. Area 1-in məlumatını area 2-yə çatdırmaqdır type 4 LSA. Area 1-dəki network-un bura çatdırılması. Type 5 LSA isə bu özlüyündə bir avtonom sistemdir gördüyümüz kimi. Və Type 5 LSA başqa bir avtonom sistemin məlumatını bura çatdırmaqdır. Fərqli avtonom sistemin məlumatını çatdırmaqdır. Yəni avtonom sistemlərin arasında avtonom sistemin da sonunda da avtonom sistem border routerlar, ASBR, ASBR routerlar deyilir də ona. Avtonom sistem border router. Biri var ABR, area border router. Bir də avtonom sistem border router, ASBR. Bu avtonom sistem border router fərqli avtonom sistemlə bizim avtonom sistemi birləşdirən routerdir. Və Type 5 LSA
fərqli avtonom sistemdən gələn məlumatı öz avtonom sistemimizə çatdırmaqdır. Type 5 RSA avtonom sistemlərin arasında xəbəri çatdırmaqdır bir-birinə. Deməli, LSA-lərdən danışdıqda Type 1, 2, 3, 4, 5 aydın oldu bu tiplər nəyə görə ayrılıb. Və məsələn, biz hər hansı bir arayanı stab eləyə bilərik. Tutaq ki, bu araya stabdır da, düzdürmü? Bunun ancaq bir dənə çıxışı var internetə. Bu arayanı biz stab eləsək, stab arayalara Type 5 LSA-lər gəlmir. Yəni, fərqli ucu avtonom sistemin məlumatı gəlmir. Onsuz da bu araya internetə çıxmaq üçün bura gedəcək. Düzdürmü? Başqa gedəcək yeri yoxdur. Bunun Type 5 LSA gəlsə ki, məsəl üçün, burada 5.0 networku var. Gəlib buna desə ki, burada 5.0 networkuna getmək üçün bura göndər, mənasız yerə rutin table-ını dolduracaq da onu, düzdürmü? Nə var, avtomatik olsa onda? Yox, avtonom sistemi deyirəm. Stab networku biz əlindən konfigurasiya eləyəcəyik. İndir əldə konfigurasiyada onlar haqqında danışacaq. Və neighbor state, qonşuluq vəziyyətləri. Yəqin ki, görmüşsünüz orada, down state, init state, two-way state. Bu, əvvəlcə down, qonşular bir-birindən xəbərləşməmiş down state-dir. Orada heç bir məlumat olmur. Şu IPSPF Neighbors komandası yazırdı, məsələn, qonşuları göstərirdi. Full, məsələn, DR göstərir, full BDR göstərirdi və s. Bunlar da nədir? Down state-dir. Olur. Əvvəlcə, hello paketlər gedəndə 224.0.0.5-ə. Bunlar init state-ə keçir, initialize. O, initializasiya, belə bir söz var da. Yəni, bunlar bir-birindən xəbərləşirlər, öyrənirlər bunu. Və məlumatı öyrənməyə başlayanda two-way state-ə gedir. Yəni, bu, bunun məlumatını göndərir, bu da öz məlumatını buna göndərir. Two-way state-ə keçir. Və X-Start və Exchange State. Əvvəlcə X-Start öz topologiyalarını, öz məlumatlarını göndərməyə başlanğıcdır, start eləyirlər, sonra Exchange eləyirlər. Yəni, bu onun məlumatını tutuşdurur özündən, o da öz məlumatını digərindən tutuşdurur ki, görək kimin IP-si böyükdür, kimin IP-si kiçikdir, kimin üstə nə var, nə yox. Və Link State Database Summary göndərir sonra hamısı bir-birinə. Yəni, bundan sonra ən böyük kiçik bilinəndən sonra Link State Database göndərir. Link State Database nədir? Öz üzərində olan topologiyanda, yəni kim qonşular haqqında məlumat göndərir ki, bu öz üzərində topologiyanı yarada bilsin. Və Link State Acknowledgement göndərilir, yəni təsdiq gedir sonra və Loading State-ə keçir. Loading state-ə keçəndən sonra artıq bütün məlumatlar var, yüklənmə gedir. Orada bilinir ki, DR kimdir, BDR kimdir, o seçilir və ən sonda full state-ə keçir. Yəni, yəqin ki, görmüşsə, full DR yazır. Artıq bunlar bütün xəbərləri bölüşdürüb. Bu prosesə convergence prosesi deyilir. Convergence. O, sürətli converge olunur demişdir. Converge nə idi? İşə düşmə də, yəni yığışma da tam... Bu proseslərə convergence prosesi gedir və convergence prosesi başa çatandan sonra artıq o keçir full state-ə OSPF-də. Multi-arianın konfiqurasiyası indi bunu eləyərik. Verify, troubleshoot, OSPF page. Nəsə, keçək konfiqurasiya biraz uzun çəkə bilər. Keçək GNS proqramına. GNS proqramını siz evdə install edəcəksiniz özünüzdə. GNS 3. İndi bunu install eləmək üçün linki atmışam Google Drive-a, oradan yükləyərsiniz. Deməli, GNS 3 açılanda siz seçəcəksiniz Local Server. Local Server seçirsiniz və Next eləyirsiniz. Add birinciyə quş qoyulub. Add iOS iOS yükləmək lazımdır. Yəni, burada bütün routerlar elə paket tracer-dəki kimi deyil. iOS-u yükləmək üçün biz finish-i basırıq və bizə gəlir existing image, new image. Siz yeni image bölməsini seçəcəksiniz ki, yəni haradansa bir image yükləyək. Və browse eləyəcəksiniz. Sizə mən göndərəcəyim image fayllarından birini seçirsiniz. Yəni image faylı tutaq 7200 routerini mən seçirəm. Açdım. Və yes deyirəm, nə soruşursa. Bu artıq var deyə məndə götürmür. Amma sizdə götürəcək də vuran kimi onu götürəcək. Next eləyirsiniz. C7200 7200 seçirsiniz və next eləyirsiniz ondan sonra. Burada məndə hazır var deyə. Burada case bölməsi var. Burada da yenə case-i seçə bilərsiniz. Yəni, nəsə alınmasa yaza bilərsiniz mənə şeydə. WhatsApp-da olan. Nəsə, bu hazır olandan sonra biz OK-yi basırıq. Bizdən yeni proyekt yaradın deyir. OK-yi vururuq və proyektimiz yaranır. Biz onu yaradandan sonra
C7200 router cevap düşür bura. İstəyirsiniz bunun birini silim. Təzdən atım bura bax. Bax birdən evdə alınmaz. Bir saniyə. GNS proqramı. Biz GNS proqramını yazanda orada hər şeyə quş qoyanda dynamic falan var. Onlara quş qoyun ki proqram yazılanda next edirsiniz də gələcək gəlin bunları yükləyin var. Hər şeyə quş qoyun ki hamısını yükləsin. Yani yoxsa normal açılmaya bilər. Deməli lokal server dedik qoyduq. Next edirik. Təzə iOS deyirik. Finish edirik. New image deyirəm. Seçirəm məsələn 28.00 router-ı. OK deyirəm. Yes dedim. Aha bu var yine de. Aha image next dedim burada. Platformanı tapa bilmirəm deyir. 29.61 seçdi. Elə 26.91 olsun. Elə 26.91. Next dedik. Default RAM. Yani buna dəymişsiniz. Default elə defaultda da qalsın. Yani gəldik bura. Case özü avtomatik seçdi. Next elədik. Default RAM elə qalır yerində. Bir de bu slotlar gəlir. Slotlara siz məsələn fast ethernet və yaxud gigabit ethernet yerləşdirə bilərsiniz. Fast ethernet. Bunun bir dənə slotu var deyə elə bir dənə ethernet yerləşdi. Next eləyirik. Burada əlavə edə bilərik həmin şeyləri, interfaceləri. Idle PC dəyəri gəlir burada. Idle PC finder basırsınız, özü avtomatik tapır dəyəri yazılacaq bura. Özürük. Yox, bir dəfə açanda bunları yükləyəcəksiniz, ondan sonra həmin router düşəcək ora, onu istifadə edəcəksiniz. Yəni, yoxsa routersiz söyləmək olmaz, istifadə edəmək olmaz. Bu 100% kadar kalkır bu program çıkan da. Baxın kompüterin CPU'su 100% idi. İndi biraz düşdü aşağı düzdü. Şurayına tapdı. Idle PC dəyəri tapmadı. Yani normalde tapacaq burada Idle PC dəyərini. Siz 72.00 koyarsınız. Yani ben başka router koydum ona göre tapmadı. Necə? O Idle PC bax belə deyim de. Idle boş. PC'ni boşaltmaqda. Sən hər burada router qoysan, routerlar buradakı routerlar real router kimi işləyir. Bütün komandalar keçir onun içərisində. Sən onu qoyanda bacırsan 100% idi, indi düşdü aşağı. Bu kompüterin CPU-sunu 100% qaldırır, kompüter donur qalır. Yəni onu aradan qaldırmaq üçün biz idle PC find eləyib ora bir dəyər düşür ki, məsələn 0x falan falan 16-lıq say sistemində bir şey yazır ola. Yəni siz onu seçirsiniz, finish edirsiniz, idle PC dəyərini öz avtomatik seçir. Bəcəsən o dəyəri düşdü bura 26.91 router'a. 72.00 mən əvvəl əldə eləmişəm, ona görə bu da buradadır. OK deyirəm. OK dedim, indi burada untitled deyir var. Baxın burada router işarəsi var. Router işarəsini vururam, router'lar çıxır bura. 72.00, 26.91. Mən 72.00'ı sürüşdürüb qoyuram bura. İkincini qoyuram bura. 3, 4, 5 tanesini koymak da seriyor. Bunları birbirine koşmak için burada kabel var. Siz eğer ben gösterdim her şey bura slotlar əlavə eləməlisiniz gigabit falan. Onları əlavə eləməsiniz bunları birbirine koşabilməyəcəksiniz. Məsələn bursan gigabit ethernetlər var üstündə. Bundan koşuram buna. Bunun ikisini koşuram. Bunun birinə. Bunu koşuram. Bura. Bunu da koşuram. Bura. Və bunların hər birini bir araya da biz konfigurasiya edəcəyik. Yəni bunlar prosto şey üçün qoyuram bura, yəni vacib deyil siz də qoyasınız mı? Rahat görməyəcək. Hə? Hə? Siz burada nə edirsiniz o yazıq? Niyə verirsiniz? Necə? Bu biraz şeydir da.
Evet, daha profesyonel programdı bu. Aha, bu daha profesyoneldi ha. Burada biz ara IOS işler diye router'ın IOS. O real router'ın IOS'u bu. Yani hansı router bu router'a yaz hemen IOS'u işleyir. Yani burada ona göre sen bütün komandaları eleyebilirsin. Yani şu bu router'ın içerisinde girirsen sen bir real router'ın içerisindesin. Ve bunları birbirine koşandan sonra bir start düğmesi var burada. Görsen start'ı basırıq. Start'ı basırıq, bunlar avtomatik olarak yanır hamısı. Biz bu IOPC değerine bakabiliriz. CPU görsünüz 100% kalktı. Avtomatik olarak IOPC'ni tapmak için eğer CPU 100% kalkıp kompüter donubsa sağ düğmeni vururuq. Burada auto idle PC var. Basırıq bunu. Baxın, özü avtomatik olarak idle PC değeri müəyyən eləyəcək. Baxın, 100% gedir də CPU. Bu CPU'nu boşaldacaq ki biz normal işləyə bilək. Yoxsa kompüter donur axı. Prosesorun yüklənir də 100%. Idle PC deyir. Tapıldı, baxaq görək düzəldi mi bizim prosesor. Real router'larda da konfigurasiya edilirlər. Yox, real router'da idle PC yazmıyor. Bu prosta bizim kompüterin resursundan istifadə edirik ona görə. Bir anda, əgər alınmadısa birinci də idle PC, əgər götürmədisə, siz digər router'un üstündə auto idle PC eləyin. Baxaq görək, nə baş verəcək. Və bunun gəlməsi üçün Windows 7-dən yuxarıda Ctrl Shift Escape basırsız açılır bu. Ctrl Shift Escape. Qaçış yuxarı sol tərəf. Baxırsan idle PC-ni tapdı, baxın 9% saldı CPU-nu. İndi burada məndə Windows 10-dur, burada başqa cür göstərir. Sizə də yəni performans sözü olacaq orada. Performansı vuracaqsınız, baxasınız ki CPU hansı dərəcədə yüklənib. Ha, indi azaldı, normal vəziyyətə düşdü, idle PC dəyəri düzəldi. İndi biz nə eləyəcəyik? Burada da şeylərin görünməsi üçün interfeyslərin bu knopkanı basırıq, interfeyslər görsənir. Əgər görünməsə ondan istifadə eləyərsiniz də. İndi konfigurasiyalara başlayaq. Burada məsələn 10.0.0.0 şəbəkəsi olsun. Bura olsun 10.0.0 daha doğrusu 10.0.1.0 şəbəkəsi. Bura olsun 10.0.2.0. Burada olsun 10.0.3.0 şəbəkəsi. Deməli areaları da deyək. Bura olsun area 0. Bura olsun area 2. Burada area 1. Area 0, area 2, area 1. Deməli, biz bu arealları, yəni konfigurasiyalarına başlayaq. Əvvəlcə interfeyslərə IP adreslər verməliyik, təbii ki. Router açanda, baxın, belə bir party proqramından açılır. Bu artıq real routerin çərçivəsi kimidir burada. Bu, məsələn, sual işarəsi qoyanda, baxın, nə qədər şey çıxır burada. Yəni, normalda biz paket tracerdə bu qədər məlumat çıxmırdı da. 5-6 dənə bir nəsə məlumat çıxırdı. Deməli, qoşulduq routera, configure terminal. Party deyilən bir proqramı avtomatik yazır. Yəni gördüyünüz kimi bu ayrıca proqramla açılır bu şeyin içərisində girmək üçün. Ay sağ ol, sizin işlədiyiniz proqram idi. İnterfeys gigabit ethernet 2.0 IP adres verəcəm. IP adres 10.0.0.1.255.255.255.0 No shutdown. Interface gigabit ethernet 1.0 IP adres 10.0.1.1.255.255.255.0 No shutdown bunu da dedik konfigurasiyasına dedik. Digər routerlarında IP adreslərini verək, ondan sonra OSPF konfigurasiyasına başlayaq. Configure terminal interface gigabit ethernet 1.0 IP adres 10.0.1.255.255.255.0 No shutdown. Sonra interface gigabit ethernet 2.0 IP adres 10.0.3.1.255.255.255.0 No shutdown. Burası router'a keçək. Configure terminal
interface gigabit ethernet 1.0 IP adres 10.0.0.2.255.255.255.0 no shutdown interface gigabit ethernet 2.0 IP adres 10.0.2.1.255.255.255.0 no shutdown. Adi konfigurasiya var da var. Exit eləsən də var, eləməsən də var. Ha, içində ya, bu qrup proqramlarda da gedir eyni şey. Mən eyni şey gedir. Sadəcə olaraq bir dənə şey deyim sizə. Orada tab işləmir də. Tab işləmir orada. Qanunu nə deyir? Ya bax, belə işləyir. Bax, konfigur terminal yazdım mən bunu. İnterfeys gigabit ethernet yazdım 1.0. IP adres 10.0.3.2.255.255.255.0. Yəni mən o birisi interfeysə girmək üçün çıxıb da girə bilərəm o birisi interfeysə. Amma baxmasan interfeys ya tabu vursan götürmür. Gərək dəqiq komandanı biləsən ki, məsələn interfeys gigabit ethernet 2.0 yazıram, enter vuram, bir keçdi 2.0-ın içərisinə. Burada sadəcə dediyim kimi burada tab işləmir. Orada gərək komandanı tam olaraq uzun dəqiq yazsan. Əgər dəqiq ola bilər ki, vurdun götürmədi, nəsə problem oldu, exit eləyib təzədən interfeys gigabit ethernet girə bilərsən. Nəyin işdir, fərqi yoxdur. No shutdown yazmadım ha bura mən. Interface gigabit ethernet 1.0 no shutdown. Axırıncı routerin IP-sini verək. Configure terminal interface gigabit ethernet 1.0 IP adres 10.0.2.2.255.255.255.0 no shutdown. Bunda konfigurasiya elədik. İndi OSPF konfigurasiyasına başlayaq. Bu router bizim ARIA 0'da olan bir routerimiz olsun. Konfigurasiyamızı eləyək. Exit router OSPF 100. Bu 100 bildiyimiz kimi nədir? Autonom sistem nömrəsidir və bu autonom sistem deyirəm, process ID-dir və bu qonşu routerlərdə fərqlənə bilər. Network-ları göstərirəm. 10.0.0.0.0.0.255 ARIA 0 network 10.0 network 10.0.1.0.0.0.255 bu da ARIA 0 və burada elə bir konfigurasiya qalmadım, keçək digər routera. Exit router OSPF 100. Yəni mən hamısına 100 verirəm, o demək deyil də hamısına eyni verirəm, prost yadda qalsın deyə 100. 1 də verə bilərsən, 5 də, yəni istədiyin rəqəm verə bilərsən. Router OSPF 100 network 10.0.1.0.0.0.255 bu hansı ariyadadır? 0-cı ariya, ariya 0 sonra network 10.0.3.0.0.0.255 bu hansı ariyadadır? Ariya 1. Artıq bu nə oldu? Aria border router oldu. 2 dənə arianın arasında biz bunu konfigurasiya elədiyimizə görə. Keçək o bir routera. Router OSPF 100 network 10.0.0.0 hansı ariyadır? 10.0.0.0 ariyadır. Aria 0 sonra network 10.0.2.0 0.0.0.255 ARIA 2 ilə ARIA 2 ARIA'nın daxilindəki routerlarda konfigurasiya edək, OSPF ilə öyrənsin. Enable router OSPF 100 network 10.0.3.0.0.0.255 ARIA neçə? ARIA nəsə düz yazmamış an desəm bir dəqiqə 0.255 ARIA 1 axırıncı router konfigurasiya edirik ARIA 2-də exit necə? Stop network. Ha, yəni. Router OSPF
100 network, onun stansiya network var idi. Baxaq görək 10.0.2.0 10.0.2.0 0.0.0 255 araya 2'dir bunlar, düzdür mü? Aha. Artıq konfigurasiyalar elədik. Bunlar area border router və digər routerlar məlumatı aldılar. Baxın bir də burada biz show IP route deyək. Görək nələr öyrənir. Baxın OSPF qabağına IA yazılıb. Inter area. Arealar arası məlumat gəlib buna. Görürsünüz 10.0.0 ayrı bilir, 10.0.1.0, 10.0.2.0. 10.0.2.0 kimdir? Buradadır, düzdür mü? 10.0.2.0-ı gətirib buna məlumat verib. Bu hansı LSA tipidir? 4-cü tip. Buradakı arayanın məlumatını bura çatdırır da. Bu LSA tip 4-dür. Bir də 5-ci tip LSA var. Burada artıq 5-ci tip LSA-imiz yoxdur bizim. Bu artıq avtonom, ayrı avtonom sistem olarsa da. Əgər burada bizim bir dənə də routerimiz olsa və həmin router bir... Necə? Nəyi kopyalamalı? Kontrol sıvıda. Nəyi kopyalamalı? Kontrol sıvıda. Nəyi kopyalamalı? Ötürü kopyalamalı. Ha, bura silə yazılacaq. Ha, bunu copy paste edirsən. Bu, heç... Elə hamşam, yəni, fikirləşməmiş ama. Ya, elə hamşam, elə bir şey. Bilmem, yəqin ki, olmaz da. Aha. Yox, məsələ olmur kapı, kapı ama. Yox, seçib sürüşdürə bilirsən. Yox, yox, götürmə. Ama sən çeşdin, Ctrl-Z, Ctrl-V, yox, elə bir şey yox, götürmə. Ama belə konfigurasiyanı kopyalaya bilərsən. Məsələn, burada bir router varsa, bu nə olur? Avtonom sistem border router olur, düzdürmü? Bu tarzda fərqli avtonom sistem olarsa, onun haqqında məlumatı bura daşımaq nədir? Type 5 LSA idi. Və Type 5 LSA-yı biz yığışdırmaq üçün nə komandası demişdik, yazırdıq. Arayanı stab eləyirdik, düzdür mü? Baxın, necə yazırıq onu. Mən artıq OSPF, router OSPF 100-ün içərisindəyim. Siz təzdən qoşulaq, məsələn, configure terminal. Mən indi araya border routerin içərisindəyim, bunun içərisində. Yazıram configure terminal router OSPF 100 araya bir stab. Bu qədər sadə. Araya bir stab yazdıqsa, həmin araya biri artıq stab araya olur, kimi başa düşür. Ki, yəni bu araya artıq, belə deyək də, 5-ci tip LSA-ləri qəbul eləməsin. Burada baxaq görək, show IP route. Burada 5-ci tip LSA olmadığına görə elə bayaq ki, məlumat qaldı. Burada da biz nə yazmalıyıq? Araya 2-ni stab eləməliyik, düzdür mü? Araya 2 stab. Area 2-nin də stab olduğunu bildirdik bura. Bir də, məsələn, buradakı routerlara üstündə bu qədər routing informasiyası olmağı vacib deyil, düzdür mü? Show IP route. Onsuz da hər şeyi göndərəndə bu hara göndərir? Bura göndərir, düzdür? Buradakı routera göndərir. Biz onun üçün bir default route yazırıq. Həmin default route necə işləyəcək? Baxaq. Configure terminal. Ya router OSPF-i silək, sonra yenidən yaradalım. No router OSPF 100. Deməli, adi bir default route yazırıq bura. IP route 0.0.0.0.0.0.0. Hara getməlidir? 10.0.2.1-ə. Düzdür? Hər yerə getmək üçün... Ha, bir de deyək, hara getdi. Configure terminal IP route 10.0.0.0. 10 yaxın 0.0.0.0.0.0.0 10.0.2.1-ə elə dedikdə 10.0.2.1 buradakı yuxarıdakı routerin IP adresi. Bura göndər, yazıram router OSPF 100 default information default information originate və qonşusunun da şeyini yazmalıyam bura, yəni networkini yazmalıyam ki qonşuluq qursunlar. Network 10.0.2.0 0.0.0.255 area 0 area daha doğrusu 2. Baxaq görək bizim routing table-ımızda nə görünəcək. IP route. Baxın,
Burada artık diğer taraflerin malumatı yoxdur. Buradaki router görsen 10.0.3.0 yazmayıb bura. Ancak yazıb öz qonşu routerini, ama 10.0.3.0'a gedə bilər lazım olsa. O ping eləyək yoxlayaq istəyirsiniz. Ping 10.0.3.2. Al kürək gedib çıxırmara. Yox, malumatı götürür. Bura getməlidir. 3.1'e ping eləyək görək. 3.1. 3.1'e gedirsə 3.2'ye de getməlidir bu prinsipcə. Bu digər routerin üstündə də default information yazsam gedəcək. İndi bunu yazarıq ora. Burada gördük ki 10.0.3.1'ə gedir. Bu networkə bu adam gedib çıxır. Hansı yolla gedib çıxır? Artıq həmin networkı bayaq gördüyümüz kimi şeylə yazmayıb. Da baxın, bayaq yazmışdı 10.0.3.0'a getmək üçün 2.1'ə göndər. 0.0'a getmək üçün 2.1'ə göndər. 1.0'a getmək üçün 2.1'ə göndər. Bunların hamısını əvvəl yazırdı. İndi isə nə yazıb? 0.0 her yere gitmek için paketi buraya gönder. Default route yazıb artık bura. Default information. Eğer bu default route'u əlavə eləmişik OSPF'in içerisine. O həmin route ile tapır bu yolu ki elə geçsin. Bu nəyin karşısına alır? Bu artık Type 4 LSA'nin karşısına alır. Type 4 LSA neydi? Qonşu arayanın məlumatını. Burada inter araya yollar var da inter araya. Onsuz da bu adam hara getmək istəsə bu routerdan keçirəcək, düzdür mü? Ona görə biz buna yazırıq ki, sən buradan gedirsənsə, onsuz da ehtiyac yoxdur da buranın networkunu ayrıca biləsən. Aydın da. Yəni bunu da buyurarsan show IP route. Ha bu digər tərəfə yolu bilmir. Gəlin bunun üstündə də yazaq. Configure terminal IP route. Nə yazmalıyıq? Default route da bildiyimiz. 0.0.0 deməli 0.0.0.0 hara geçsin? 3.1'e 10.0.3.1 və no router OSPF 100 select əzdən yarada router OSPF 100 default information originate. Bu bilirsiniz artık default information originate default route'u, yəni default route'a göre yolu müəyyən elə deməkdir burada. Və network 10.0.3.0 0.0.0 255 area 1 elə area 1. Baxın görək nə tapdı bu. Show IP route. Baxın burada artıq nə yazdı? Hər yerə getmək üçün paketi 3.1'ə göndər. Mən indi buradan ping edirəm 10.0.2.1'ə 10.0.2.1'ə ping getdi, 10.0.2.2'yə orada ping getdi. Bayaqlar ama buradan 3.1'ə ping getməmişdi. Təzdən yoxlasaq gedəcək. Baxın, ping 10.0.3.1. Aydın oldu. Burada artıq nə elədik biz? Type 4 və Type 5 LSA-ləri ləğv elədik. Ancaq 1.2.3 getdi. LSA-ləri ləğv eləmək bizə nə kömək edir? Band bizi azaldır və routerin CPU-sunun daha az işləməyini kömək edir. Bir var ki, məsələn, bayaqları bir neçə yola baxırdı. İndi isə hər yerə getmək üçün bilmədiyi hər yerə getmək üçün paketi bura göndərir. Və default gateway rolunu oynayır da həmin router orada. Belə sonra nə deyə bilərik? Passive interface burada ehtiyac yoxdur. Passive interface adi qaydalarda hansı interface işləmirsə sən ora passive interface yazacaqsan. Yəni burada heç ara passive interface yazmaq olmaz. Çünki bunlar routing update-lərini göndərirlər. Və əks tərəfdə əgər fərqli root varsa, bu tərəfdə məsələn RIP konfiqurasiya olunubsa, yayıcı RIP konfiqurasiya olunubsa, onu bu tərəfə məlumatını göndərməyə deyirlər redistribution. Redistribution. Bir, indi mən YGRP-ni də keçəndən sonra konfigurasiyasını bu, elə bu CNS üstə göstərəcəm necə edirsən. Redistribute edirsən ki, məsələn, YGRP məlumatını OSPF-ə göndərsin, OSPF-inkini YGRP-ə. Yəni, fərqli routing protokollar bir-birindən xəbərləşə bilsinlər. Biz onları eləyəcəyik. Nəsə, sual var bundan bağlı? Məlumatı edirsən ki, ikisinə də araya bir yazmaq olar mı? Məsələn, salın ki, yox, yaza bilməzsən sən, çünki bir dənə avtonom sisteminin içərisində hər araya bir dənə olmalıdır. Yəni, məcburiyyəm. Hə, sən bir arayanı iki yerə yaza bilməzsən, onda loop flamaya qarışıqlı olacaq da məlumat almayacaq. Router ID-ləri verməyi bilirsiniz də, ehtiyac var təzdən göstərməyə.
router ID. Məsələn, mən burdakı router deyirəm, show IP OSPF neighbors. Bir dənə qonşusu var, o da DR-dır. Burdakı router-a baxaq. Show IP OSPF neighbors. 3-1 DR-dır, 2-1 BDR-dır. O görsən, burdakı adam kimi görür DR kimi? 10-0-1-1-i, bunu görür DR kimi. Bu adam isə bunu DR kimi görür. Nəyə görür? Çünki bunun bununla əlaqəsi yoxdur axı. Yəni o bu buna məlumat göndərmək üçün bunun üstünə keçib gedəcək. Ona görə hər multipoint və point-to-point qoşulmada necə DR olmur normalda. Amma multipoint qoşulmada bir dənə görmədiyin DR kimi seçir də. Görmədiyini seçmir, gördüyünü seçir. Gördüyünü seçir. Amma məsələn bu router buranı görür, bir də buranı görür. Düzdür, bu ikisindən birini seçəcək DR qonşu kimi. Yəni bir araya da. Onda bir DR görməli yolu var. Show IP OSPF neighbor. Necə? Bir DR görmədiyi yolu. Görmədiyi yolu. Normalda bayaq görmüş daha. Show IP root. Show IP OSPF topology. Baxaq görək. Show IP OSPF 10.0.2.0. Araya 2. Bir dakika, onu təzdən əlavə edək. Configure terminal router OSPF 100 network 10.0.2.0.0.0.255 area 2. Ne qonşuluq qurmuş ki? Show IP OSPF neighbors. Bu qonşu kimi niyə görmədi bu? Ha, biz burada prosta statik root'u birinci yazdıq, OSPF-i təzdən yaratdıq deyə. Bu statik root'la qonşusunu görür də sadəcə olaraq ona görə. Şu IP root baxın, bu sadəcə statik root'u görür. Çünki statik root'un şeyi aşağı baxı, administrativ distansı. Ha, bu DR-ı görmür. DR IP OSPF process. Yes. Hər şey silək. Show IP root. Directly pending gördü. OSPF ilə static root'un arasında seçim edib static root'u görür burada. Biz də onu da OSPF-in içərisində default information originate demişik. Da bu default root kimi görəcək. Yəni burada ki routerlarımız şəbəkəyə çıxmaq üçün ancaq bir dənə şeydən istifadə edir. Bir dənə yoldan istifadə edəcək. Belə, məncə bu qədər tamamlaya bilərik burada. Hə, bir də multicast-ı soruşmuşsun. Sən multicast aydın nə oldu sənə təzdən deməkdə? Mən o 224.0.0.5.6 Mən hello soruşurdum ki, mənim onların hamısı avtomatik yazılır, yoxsa o maraqlı. Yox, bir də şey soruşdun sən ki 224.0.0.5.6 Onların fərqini aydın oldu sənə? Mənim 6-da ancaq diyar eşidir. Ancaq diyar eşidir və diyar da obrislərinə göndərir. 5-də isə ham bir-birinə göndərir. Diyarda daxil olmaq. Ha? Bunlar OSPF-in multicast adreslərdir. Bunu mütləq yadda saxlamaq lazımdır. Bir də RIP-in multicast adresi var. RIP version 2-nin daha doğrusu, version 1-in yoxdur. 224.0.0.9 Onu da yadda saxlayın. Necə? Hə, RIP-də, RIP version 2-də öz, məsələn 15 router-a qədər öz update-lərini göndərir. Mənim mahiyyətlədir, yəni baxmaq olur o nə? Tamam, məsələn, burada tutaq ki, belə təsəvvür eləyək ki, burada heç OSPF yoxdur, buradakı router-lar elə belə qoşmuşuq da bir-birlərinə. Burada, məsələn, router-ın 4 dənəsini götürdük, burada RIP yazdıq bunlara. 4 dənəsi oldu, bir dənə qrup. Yəni, hamı RIP-ə qulaq asır da. Bunlar oldu, bunların multicast adresi 224.0.0.9. Yəni, bunlar hamısı update-ləri 30 saniyədən bir nəsə göndərir. 30 saniyədən bir hamısı bura göndərir. Bir-birinin IP-sinə göndərmir. Bu da bu
bunu qulaq asan qrup kimdirsə onlara cavab qaytarır da. Həm göndərir, həm də bura qulaq asır. Yəni hamı ora dəsə bu adam 224.009-a nəsə göndərdisə Baxsan bura bir qrupdur. Bu adam 224.009-a nəsə göndərdisə, burada olan digər adamlar da buna qulaq asır, onun məlumatını alırlar. Amma bunlara gedib çıxmır. Multicast, yəni bir qrupa mesajın göndərilməsi bu deməkdir. Necə? RIP-də. No, RIP-də yoxdur elə bir şey. RIP-də diyar ancaq OSPF-in funksiyasıdır. Designated və yaxud backup designated router. Hello tarzını dəyişdirmək, nəyə dəyişdirmək lazım? Sən özün, məsələn, təhlükəsizlik üçün dəyişdirə bilərsən ki, sənin qoyduğun hello default olmasın, sənin qoyduğun hello def timer olsun. Yəni təhlükəsizlik üçün dəyişdirə bilərsən və yaxud da bandwidth-in dolmaması üçün da taş 10 saniyədən verdi, sən istəyirsən gec getsin, 10 saniyədən 40 saniyədən verdi. Artırmaq azıb, keçən dəfə elədikdə. Bir də, necə? Yox, limit var orada, müəyyən limit var. Deməsən, onu maksimum artıra bilərsən. Hello timer-i 40 saniyə qədər səfirəm artıra bilərsən. Bir də hello timer-i artırmaq adama çox şey vermir də. Çünki, məsələn, sən şəbəkəndə istəyirsən problem olan kimi biləsən də. 140 saniyədə. Müəyyən bir şey var ki, 40 saniyəni 3 dəfə də gözləyəcək hələ. 120 saniyə gözləməlidir onu. Ona görə məsələn, sən onu maksimum azaltmaq daha məqsədə uyğundur ki, yəni daha tez bilsin də router down olanda. Bir routerdan söhbəki, gör nə qədər router boşsan. Hədə olur, müəyyən işlər üçün, məsələn, bank işi falan olanda orada azaldırlar ki, vaxtı ki, daha sürətli bilsinlər. Yəni bilsinlər deyəndə, biri down olanda onsuz da o birisinə keçir, o birisi yol seçsin. Yəni, yoxsa biri down olub, bu 2 dəqiqə gözləyir ki... İstəmən managementdə down up olur, o həmin şey... Yox, o başqa şeydir, yox, onun müraciəti yoxdur. Heç nə, saxlayaq videonu.